Do you speak English? Oh yes, of course. I know English very well. I speak fluently. Ela. Üzülürüm. А как насчет русского? Ну, русский. Русский у меня превосходный. Я владею не только русским и английским, а также многими другими языками, иностранными языками. Çok güzel. Sen Flemlemce, siz Fransızca da tanışabilirsiniz. Oh, oui. Söz olabilmez. Zahmet olmasa bizim mügavelenin şartlarıyla tanış olun. Eğer razı olsaydınız, memnun olurdu. Oh, merci. Mügavele. Bu mügavelenin şartlarına esasen taraflerin razılığı ile tertip nedir? Tertip. Hanım, siz benim ana dilini bilmiyorsunuz. Yok, bilirim. Niye bilmirəm? Просто biraz bazı sözler çetindi, başa düşmürəm. Ama böyle bilirəm. Siz hiç ana dilinde kafi de bilmiyorsunuz. Mən? Siz ne danışırsınız? Ana dilinde elə də vacib deyil. Mən Rus dilində, İngiliz dilində, Fransız dilində, Alman dilində, hətta İtalyan dilində bilirəm, çox gözəl danışa bilirəm. Ana dili indi heç yerdə lazım deyil. Çünki hara gedirsən, hər yerdə shop, hər yerdə market, store. Siz görməmisiniz, hətta reklamları necə səsləndirirlər, paltarlarınızı yuyanda və aparıcılarımız necə danışır. Yəni, bu qədər bəs eləyir. Siz məni niyə belə... Pis deyirsiniz. İmkan verin müqaviləni oxuyum. Harada qalmışdım mən? Ha, tərtib. Tərtib olunur.